Müslümanım hanım da en çok bu tənqid ateşinə tutulanlardandır ki, necə olur ki, Könül xanım bütün efirlərdədir, haranı açırıq Könül xanımı görürük, hər yerdə Könül Kərimova. Könül xanım da nə zülümlə gedir çıxır efirlərə. Yəni, mən həqiqətən belə məhtəl qalmışam ki, hər şey bax belə tərsinə, səhv danışılır, səhv yozulur. Bəli, mən dəvət alıramsa, bunun üçün bir müğənni kimi mən çox özümü, yəni, xoşbəxt hiss edirəm. Yəni, mən çox sevinirəm ki, Mən dəvət alıram bu qədər. Məsələn, bayram günlərimiz yaxınlaşanda, inan ki, Zümrüt, bütün telekanallardan mənim bütün elə dostlarım, bütün aparıcı qüvvə, aparıcılar hamısı bəlkə də birinci və ikinci mənə zəng vururlar. Bax, elə burada bir dənə, bircə kəlmi sözünüzü kəsim. Bugün nə qədər aparıcı var? Bəli. Yəni, o da var. Bəli. Çox az. Hamı da əzizdir, hamı da. Yəni, mən... Məsələn, bir telekanala çıxanda, mən bir televiziyaya çıxıram, yəni həmən o televiziyadan yenə zənglər gəlir ki, məsələn, Zümrüt xanımın verilişində idim, biz istəyirik ki, bizim də verilişimizə qonaq gələsən də, mən inanırsam, valla, çox efirlərə həddindən artıq çox çıxmağı ki, əzəldən sevməmişəm. Amma mən deyə bilmirəm axı, necə deyim ki, yox, istəmirəm, gəlmirəm, ya necə, əgər məni arzulayırsansa, məni görmək istəyirsənsə efirində, Mən ilk öncə sənə bir hörmət, dəyər verib, mən deyirəm, necə Zümrüt xanım mənə arzulursa, mən getməliyəm bu efirə. Və burası belə və yaxşı gəlməyək verilişlərə. Kimlər gəlsin bəs? Kim gəlsin? Özünüz də bilirsiniz ki, bu neçə aylardır ki, vəziyyət elədir ki, heç doğrudan bu xəstəliklər baş alıb gedir. Mən özüm 2 ay evdən çıxa bilmədim. Yəni, çox ağır bir, bu virusu çox ağır keçirdim. Həddindən artıq. Yəni, və elə təzə-təzə özümə gəlmişəm, hamı istəyir məni görmək. Mən əslində o danışılanlara çalışıram, əhəmiyyət verməyim. Ən əsas odur ki, mən arzu olunuram, mən dəvət olunuram özü sevgi ilə. İçdən gəlir bu sevgiyə görə mən sizə bütün, başda sən olmaqla bütün aparıcılara təşəkkür edirəm, bütün tele məkanlara təşəkkür edirəm ki, məni belə sevə-sevə dəvət edirsiniz. Necə xoş, necə sakit, necə mülayim cavab verdi ki. Valla hə, yəni biz necə bilirsən necə, mən başqa cür cavab verə bilmərəm. Axı biz bəs televiziyalara görə tanımışıq da, biz tanımışıq. İlk Azərbaycan dövlət televiziyamızdan. Üzü bəri, biz necə biz qeyri və laqeyt yanaşa bilərik? Necə biz, üzr istəyirəm, hörmətsiz yanaşa bilərik? Başqa necə olsun ki? Ona görə nə qədər mən varam, nə qədər sizlər varsınız, nə qədər mən arzu olunuramsa televiziyalarımıza, verilişlərimizə sevə-sevə mütləq ki, imkan dairəsində mütləq ki, gələcəm. Bəli. Hətta gücüm çatsa, hər gün gələcəm. Bəli. Kimə xoşdur, baxsın, kimə xoşdur, baxmasın.